Yaxşı da görüşlərimiz olub. Papa Benedikt, Şahzadə Stefani. Xeyriyə bir məqsədi ilə katolikların böyük bir bayramlarıdır. Azərbaycanlı kimi biz bilirik, xeyriyə olan şeydən... Xeyir güdməzlər. Xeyir güdməzlər, hə. Papa Rimskiyə onu deyəndə ki, belə bir artist götürmədi pul. Onu maraqlandı ki, o artist kimdir, onu çağırın. Ha, nə millətisiniz, hardansınız? Yəni, bu sizin işinizdir, siz işinizi gördünüz, pulunuzu alın. O da nə millətisiniz, Azərbaycanlı, o əla. Allahverdi bəy, digər hallarda əsasən mən başqa sualla başlayıram. Amma bugün biraz fərqlidir situasiya deyə istəyirəm bu sualla başlayaq. Heyvanlar daha vəfalıdır ya insanlar? Beş barmağın biri, hamısı bir olmur. Yəni, insanlarla heyvanlara, heyvan vəfalı heyvandır. Yəni, bizim işimizlə əlaqədar, heyvan hələ bir ki, bizim dostumuzdur. Ne dedikləri? İt mənimdir, ən yaxın dost itdir. Necə deyirlər? Belə deyirlər, ən vəfalı heyvan itdir bəli, insanlar üçün. Bəli. Amma canavarlar üçün canavarlar onların tayfasından olsa da onlara xəyanət edir. Məsələn, baxır, hansı prizmadan baxırıq? No, biz insanlarla, heyvanlarla danışırıq. Onun üçün it insanın dostudur, necə deyirlər. Amma ki, belə suala cavab versin, yəni heyvanlar ya insanlar, konechnə, insanlar da heyvanlardan. No, insanların da içində, yəni də beş barmaq yenə də gəlib heyvanlara çıxırıq, meşə çaqqalsı olmur. Bəli, bəli. Son zamanlar Bakı sirkinin siması olan Allahverdi bəy daha çox, Bakıdan daha çox Gəncədə görünür. Xeyirdir Allahverdi bəy. İnşallah xeyir olar. 100% əlbəttə xeyirdir. Biz Bakıda fəaliyyət göstəririk 2 il yarımdır. Ən yaxşı dünyanın gözəl-gözəl proqramlarını, möhtəşəm proqramlarını gətirirdik Azərbaycana. Başa düşdük ki, Gəncə şəhəri, o da böyük şəhərdir. Özdəki tarixində deyirlər ki, Gəncədə qabaq çırk olub. Onun üçün çırkın sənətinin inkişafı ilə əlaqədar, yəni bizim belə bir imkanlarımız var idi ki, öz ölkənin demək olar ki, ən böyük qurulma çırkıdır, çadırıdır. Onu stasionar formasında qoyduq Gəncədə ki, bu iki çırk sintezlə işləsin, Bakı Dövlət Çırkına gələn proqramlar Gəncəyə geçsin. Ola bilər ki, Gəncəyə gəlsin, sonra Bakı Dövlət Çırkında çıxış eləsin. Amma sonradan elə situasiya gətirdi ki, bu gələn proqramlar ancaq Gəncəyə gediləsi oldu, çünki Bakı Çırkı bildiyim qədər bağlanıb. Müəyyən səbəblərə görə Bakı Çırkı yanvar ayının 7-sindən fəaliyyət göstərmir. Bugünkü gündə Bakı Dövlət Çırkında olan nasazlıqlar var idi. Onlarla əlaqədar müvəqqəti saxlayıblar Bakı Dövlət Çırkının fəaliyyətini. Fövqəlavallar Nazirliyindən suallar var idi, hansı ki açıq qalmışdılar. İndi 90% çırkda işlər görülüb, əminəm ki, Allah qoysa, gələcəkdə bu yaxınlarda üzümüzə gələn vaxtlarda açılacaq, işləyəcək. Amma bir əminlik yoxdur da bu nə zaman açılacaq? Yəni bir vaxt, bir zaman bilinmir ki, nə zaman açılacaq? Onu biz bilə bilmərik. Onu nazirlik bilir, onu obrı strukturlar bilir, hansı ki bunu bağlayırlar. Yəni çox kiçik bir müddətdə 400 min, 500 min izləyicisi olan sirk bağlanır və eyni binada və eyni binada hansı təhlükəsiz qaydalarının pozulmasından söhbət gedir. Bu şəxsən mənim üçün maraqlıdır. Çünki biz gözümüzü açıb o çırkı görmüşük. Birdən-birə nə dəyişdi? Bunun sözü bizim çırk gözəl çırkdır. Dünyada Sovetin vaxtında birinci Azərbaycanda olub çırk ki, onun manejləri dəyişirdi. Su çırkı dəyişir. Su çırkı gələndə su maneji olurdu, quru çırk gələndə quru çırkı. Amma ki, nöqsanlar var idi. 15 dənə nöqsan var idi ki, nə üçün Bakı Dövlət Çırkını, fəaliyyətini, müvəqqəti dayandırmışdılar. O nöqsanların 90% aradan qaldırılıb. Bu yaxınlarda mənə gəlir ki, xoş xəbər gələcək. Havada o onlarla metr hündürlükdə və bir barmağından tutub birini saxlamaq
trik göstərməyi və hələ bu barmağından tutduğunuz sizin həyat yoldaşınızdırsa, bu ümumiyyətlə necə bir hissdir? Dəhşətli hissdir. Nərdə o başa düşürsünüz də, siz hara qalxırsınız, neyinləyəcəksiniz? Bəli, bizim işimizdə elə qurulub ki, yəni, lüboy bir çəpə, yəni nəsə düz gəlmədi, nəsə alınmadı, bizim B variant var da bizdə. Yəni, biz fikirləşmişik, yəni barmağından tutmuşamsa, əgər pis tutmuşamsa, bıraxıram. Amma orada elə bir vəziyyət idi ki, mən onu tutanda onun ayaqları uşaq, artıq göydə idi, havada idi. Onun üçün onu bıraxa bilməzdim. Uşaq tutmuşam, biz gözlərimizlə danışırdıq. Mən gözlərimlə ona başa saldım ki, tutmuşam səni, qorxma. Amma sağ olsun ki, onda kişi ürəyi var, qadın olsa da. Yəni, onu mənə inamı ilə axıracan, yuxarıdan aşağı. O vaxtı biz düşəndə aşağı cəmadə elə əl çalırdı ki, hələ bir nömrə qutardı. Yəni, mən belə başa düşürəm ki, sırq trik göstərən aktorların bütün onlara qalan adrenalini verən bu alqışlardır, hə? Yəni, sırf adrenalinə görə edilən bir şeydir bu. Sırqda, mən həmişə demişəm, sırqda pula görə işləmək olmaz. Sırqın fanatı olmaq lazımdır, sənətdə fanatı olmaq lazımdır. Bugünkü gündə mən gənclərə də, cavanlara da deyirəm, çırka gələn çırkı sevmək lazımdır, sənəti sevmək lazımdır. Yəni, hər bir sənətdə elədir. Birinci, düzdür, hamımıza lazımdır pul qazanmaq, nə bilim, ailə qurmaq, ev tikmək. Amma ki, əsas məsələdir ki, geri işimi sevəsən. İşimi sevəndən sonra, o iş, işimin fanatı olandan sonra, o iş asta-asta özü səni elə bir zirvələrə çatdıracaq ki, oradan da sənin istədiyin qazancın gələcək və nailiyyətlərə nail olacaqsan. Nailiyyətlərə nail olacaqsan, qazancın gələcək. Bəs çırk bağlanırsa onda, yəni bunun bu tərəfləri də var da, amma yəni görün nə qədər hal-hazırda. Yəni çırk aktoru olmaq, sən çırkdan başqa gedib digər yerdə trik göstərə bilmirsən, təəssüflər olsun. Yo, amma bugün görün nə qədər insan çırkın bağlandığına görə hal-hazırda oturub gözləyirlər. Bu günləri çox insan, bəli, çox insan. Biz öz adımızdan insanlara, bizim tamaşaçıya, bizim balacalarımıza başı salırıq ki, səbirli olun. İşlər yekunlaşandan sonra biz əminik ki, bu Bakı Dövlət Çırkı başlayacaq, yəni qapılarını açacaq, fəaliyyət göstərməyə. Bəncə, metaforik bir şey var burada. Allah verdi bəy, həmişə havada qalır. Hal-hazırda Bakı çırkı da havada qalıb, aktorları da havada qalıb, artistləri də havada qalıb, heyvanlar da havada qalıb, yoxsa yox? Heyvanlar da havadadır. Amma ki, çırk onun komandasıdır. Bugünkü gündə Bakıda, Azərbaycanda biz elə bir komanda yaratmışıq ki, dünya standartlarına tam cavab verir. Tam cavab verir. Burada xarici artistlər var, xarici çırklar var, hansılarla ki, biz münasibət qurmuşuq. Monte Carlo festivali ilə də bizim bu dağa münasibətimiz var. Biz oktyabr ayından başlayaraq istəyirdik festivallara başlayaq. Azərbaycanda çırk festivali, birinci festival, dünya festivali keçirdik. Çırk açılan günü artıq biz bilirik ki, nə planlarımız var, kimlər gələcək, kimlər gedəcək. Bəli, onun üstündə biz işləyirik ki, çırk açılanda bizim yəni fikirləşməyik, hə, çırk açıldı, indi kimi gətirək, hansı proqram gələcək. Bu yaxınlarda Nikulin çırkının proqramı, artistləri gəldi. Yaxşı da görüşlərimiz olub, Papa Benedikt, Şahzadə Stefani. Bəli, bəli. Şahzadə özü dəvət eləyir həmişə. Çünki biz Moskvada Zolotoy Buf festivalində fəaliyyət göstərir, çıxış eləyirdik. Orada da həmişəki kimi Azərbaycanı təmsil eləyirdik. Şahzadə gəlmişdi, demişdilər ki, belə bir nömrə işləyirsiniz, baxın. Yəni, onlar özləri dünyada gəzirlər, baxırlar belə bir eksklüziv nömrələri aparırlar o həmin dünya yarışına, Monte Carlo-ya. Ya, bu eksklüziv nömrə də Sən Gəlməz Oldun musiqisi sədaları altında həyata keçir. Bəli, Sən Gəlməz Oldun musiqi sədalarının altında. Niyə Sən Gəlməz Oldun? O musiqinin elə bir adamın tükləri biz-biz olur. Həmin o şahsadə özü də deyirdi ki, tüklərim biz-biz olub, deyir, dəhşət.
O vaxtı mən yadımdadır, mənə dəvət elədilər ki, müdürün otağına, Moskva sirkinin müdürün otağına ki, biz səni şahzadə dəvət eləyib, görüşmək istəyir, səni dünya festivalinə dəvət eləmək istəyirlər. Düzün sözü o mənim üçün, o hələ bilir ki, ən yüksək zirvə idi, ən yüksək sirk sənətinin artisti üçün şahzadə çağırırsa, yəni, bu üzə ondan artıq daha qalxa bilməzsən sirk sənətində. Orada gözəl bir söhbətlərimiz olmuşdu. Şahzadə qeyd elədi ki, Azərbaycan çox gözəldir. Ondan da sonra dəvət aldım ki, yəni Monte Carlo'da yarışlara start verdik. Və səhv eləmirəmsə, hansısa tədbirlərdən birində Papa 16. Benedikt sırf həmən tədbirdə qanarar istəməməyinizə görə siz ona maraqlı olursunuz, çağırır sizi, tanış olursunuz, dini mənsubiyyətinizi soruşur. Biraz bu hekayəyə qayıtsaq, necə keçdi, necə oldu, necə alındı? O, xeyriyə bir tədbir idi. Festival, ümumi festival, 36-cı festival, dünya festivalı gedəndi Monte Carlo'da. Orada bizə dedilər ki, qaliblərdən 3-4 dənə nömrə seçiləcək, xeyriyə bir məqsədi ilə proqram olacaq, katolikların böyük bir bayramlarıdır. Elə oldu ki, bizi seçdilər, çıxış elədik. Çıxışdan da sonra biz necə böyümüşük, biz Bakıda böyümüşük, biz Azərbaycanlı kimi, biz bilirik, xeyriyə olan şeydən... Xeyir güdməzlər. Xeyir güdməzlər, hə. Onun üçün biz də ona baxırdıq ki, yəni, xahiş elədilər, biz də onlara öz məharətimizi görsətdik, onların bayramına xeyriyə bir iş gördük. Onlar istədilər, yəni mükafatlandırsınlar puluna. Amma biz onu özümüz üçün xeyriyə məqsədi ilə işləmişik. Onun üçün də biz dedik ki, çox sağ olun. Ehtiyac əgər verdiyiniz pulu verin, bəkəm orada uşaq evləri, ya harada kömək ola bilər. Xeyriyə də gətirin. Verin onlara, hə. Amma onunla qədər onu çatdıranda Papa Rimskiyə onu deyəndə ki, belə bir artist götürmədi pul. Ona maraqlandı ki, o artist kimdir, onu çağırın. Onda mənə dəvət eləmişlər Prinsessa Stefaniyanın, Monte Carlo'nun şahzadəsinin kabinetinə. Yəni onun orada da Papa Rimski ilə biz olmuşdu bizim aramızda belə. Çox maraqlı ki, dini mənsubiyyətinizi soruşub. O, nə üçün? O çox şey soruşub orada. O soruşdu, nə millətisiz, hardansız, nəyə görəsiz yanında belə yəni bu sizin işinizdir. Siz işinizi gördünüz, pulunuzu alın. Amma biz də başa saldıq ki, qurban mallığa hər şeyimiz var idi, pulumuz var idi. Yəni indi xeyriyyə tamaşasından pul güdmək, mən də ona başa saldım ki, yəni ehtiyac yoxdur. Çox sağ olun. Biz də xoşlayırıq xeyriyyə işlər görmək. Onun üçün o da nə millətisiz, Azərbaycanlı. O əla. Məsələn, bax bu təəssürat, bax məsələn, bir Azərbaycanlı olaraq Rusiyada çıxış eləyən və hər yerdə də amma Azərbaycanlı olduğunu qabardan, sirk Oscarına sahib çıxan, nə bilim, Papanın görüşdüyü, Monako Şahzadəsinin görüşdüyü, bütün bunlardan sonra bir Azərbaycana qayıdıb, sirkı dirçəldikdən sonra sirk bağlanır. Bu sizə təsir eləyir, yoxsa təsir eləmir ümumiyyətlə? Məsələn, mənə təsir eləyərdi ki, axı, mən bu sirk üçün, yəni bu sirk dünya sirkindən gedirdi söhbət, az şey eləməmişəm. Yox, düzün sözü təsir eləyir, əlbəttə təsir eləyir. Amma biz o təsiri, yəni mən başa düşürəm ki, bəli, indi işləyə bilməz. Ya tez bunu düzəltmək lazımdır, ya indi orada neçə dənə nöqsan var, onları aradan qaldırıb, hamısını açıb işləmək lazımdır. İncidir də bu. Hə, bir balaca, yəni adam istəyərdi ki, qoy işləsin, işləyə-işləyə özü-özünü düzəltsin, ora-burasını, harası var. Çünki artıq Bakı Dövlət Sirkında çox böyük işlər görülüb. Və mən bildiyim qədər də bütün bu maliyyəni siz özünüz eləmişsiniz şəxsən. Bütün zalın... oturacaqları, pol örtüyü, yəni onların hamısını bəli biz maliyyələşdirmişik. Çünki biz başlaya bilməzdik işləməyə. Biz Bakı Dövlət Sirkında başlayanda fəaliyyət göstərməyə birinci başladıq atların evlərindən. Atların, konyuşnya, rus dilində necə deyirlər.
Atların hazır elədiyi olaraq ki, çünki bizdə proqram gəlməlidir, İtaliyadan qonaqlarımız gəlməlidir, İtaliya sırqı birinci proqramımız ondan başlamalıdır. Onun üçün biz çalışdıq ki, el eləyək ki, bunlar gələndə zalımız, heyvanların olan yeri, çünki onlara birinci maraqlıdır, həm bizim komandamıza da əsil birincisi heyvanlardır. Çünki onlar, biz onları əgər saxlayırıqsa, biz geri yaxşı saxlayaq. Yəni, onların yeri də təmiz olsun, yemi də olsun, hər şey də olsun. Çünki o bizim üçün ən birinci, yəni çırk olduğumuz üçün birinci bizim məqsədlərimizdən biridir. Bildiyim qədər indi Qarabağ atları ilə də bağlı bir proqramımız var. Qarabağ atları ilə biz layihə hazırladıq, Qasudarsın ansambl ilə. Bizim sağ olsunlar, onlar da bizə dəstək oldular. Gözəl bir nömrə yaratmışdıq Qarabağ atları ilə, hansı ki, indiyənəcə mənim telefonum Moskvadan dayanmır. Onlar o layihə ilə maraqlanırlar hamısı ki, yəni eksklüziv. Onun üçün çalışırıq ki, Azərbaycanda tələbat var. Bizim millət sevir bu düzgün sənətdir. Bu sənət dubl 2, dubl 3, dubl... Mən heç nə demək istəmirəm. Amma çırk sənəti... Bir dəfə olur. Bir dəfə. Dubl 1. Çıxdım, görsətdim, çıxdım, getdim. Yəni, onun üçün biz də çalışırıq ki, Azərbaycanda bu inkişaf eləsin. Çünki bizim gənclərimiz var, hansı ki gəlirlər çırka, istəyirlər onu eləmək, bunu eləmək, yəni məşq eləmək. Fikirlərimiz Azərbaycanda Bakı Dövlət Çırkının daxilində çırk studiyası açmaq. Mən bir çırk sənəti yeysi kimi deyə bilərəm ki, gözəl bir işdir. Dünyaya baxdıq. Bu günləri mənə deyəndə gedək bir yerə dincəlməyə. Mən deyirəm, mən şey o qədər dincəlmişəm ki, gəlin bir yaxşı bir şey fikirləşək, iş görək. Dubl bir qorxudur adama. Dubl bir... Həddindən artıq böyük məsuliyyətdir. Və sən bilirsən, həm məsuliyyətdir, həm də həyatın təhlükə qarşısındadır. Bəli. Bu nə adrenalindir, bu axı, nə bilim, bu mütləq ki bir sevgidən ibarətdir, bunun başqa bir adı olmur. Fanat həyatı. Çırk sənətində fanat olmasın, sən işləyə bilməzsən. Sən geri o çırkı sevəsən. Yəni, sən çırkı sevəsən, insanları sevəsən. Çünki sən axı onu eləyirsən o insanlara görə. Yəni, mən indi fikirləşirəm ki, qıraqdan. Yəni, mən özüm də çırk artisti olmuşam, amma o vaxtı onu mən bilmirdim. O vaxt mən bilirdim ki, mənə lazımdır, işte, əl çalsınlar. Amma bu günlər mən baxıram o fanatlara, həmin o artistlərə, mən başa düşürəm ki, nə boydana böyük iş var orada, nə qədər insanın yəni sevgisi var bu işə ki, bu maliyyə onu qanı eləyir ki, o boydana türk eləsin, apasını türklar. Və havadasan, əlindən tutduğun həyat yoldaşındır. Nə bilim, dəyər, yəni bu adrenalinə dəyər. Əgər sevirsənsə, dəyər. Çünki hamısı sevgi ilə əlaqədərdir. Hərdən... Oyxu, buradakı sevgi var. Çırkı sevirsən, həyat yoldaşı sevirsən, hansını da çox sevirsən. Əsas sənətdir birinci. Biz işləyəndə, biz işə çıxış eləyəndə biz birinci partnyoruq. Partner. Orada ailəni qoydu qırağa. Ailə həmişə işdən də soram, işdən də qabaq, ailə qalır qırağda. Çünki işdə çox şey olur. İşdə bir-birimizi, kim nəsə əlini belə vermədi, ayağını belə vermədi, əlini tutduğun, bıraxdığın, mənəm nə. Yəni, bunu biz danışmışıq elə ki, bu burada qalır, işdə qalır. Çırkdan bayra çıxdıq, biz ailəyik. Amma çırka girəndə biz partnyoruq. Onun üçün əlindən tutanda mən bilirəm ki, həyat yoldaşım heç həyat yoldaşımdır, onu mən bəlk tutmalıyam. Amma olmasa da həyat yoldaşım, partnyorum olsaydı. Yəni də bəlk tutmalıyam. Yəni də bəlk tutmalıyam, çünki bu bizim borcumuzdur. Sırqda heyvanlara verilən əziyyətlərdən çox danışırlar. Valla, məqamdır, bəlkə bunu açıqlayasınız. Doğrudan da bu verilən əziyyət varmı heyvanlara? Profesional çırkavoy artistin heyvanı, heç vaxtı o profesional artist heç vaxtı ünsiyyət qura bilməz. Heyvanı döyə-döyə, incidə-incidə. Heyvanı döydün, orada heç nə alınmayacaq. Heyvan elədir ki, ona o insanla həmişə sindizdədir.
Yəni necə sən, elə də heyvan. O çırklar da hansı ki elənsinə rəftar eləyirlər. Yəni var çırklar. O çırklar yoxdur. Yəni o küçədə hardasa nəsə o belə. Hə, bu belə, köçəri çırklar. Hə, köçəri, yəni ki o çırkaçların məsələsidir gəndi keçirəm. Professional çırklarda olmur. Həm də heyvan insan məsələsi. Hələ bir ki mən sizə belə bir şey deyim də. Yəni o bu günləri çırkda görüləndir. Görünür o işlər. Yəni insanlar çoxsa adamlar var ki uşağını həmişə şapalaq vurur, ya mən nə bilim, metodikası budur. Metodikası belədir döymə ilə. Sonra o uşaq böyüyür, fikirləşirlər ki, "A bu kimə oxşadı, bu nə üçün belə oldu?" Amma insan var ki, uşağını uşaq saqqalı ağarıb amma onun başını tumarlayır ki, "Oğlum, falan besməkan." Hələ bir ki biz artist gətirmişik, o heyvanı döyür. Ya yeməyi vermir. O elə şey, birincisi yeməyi veririk biz. Sırk verir yeməyi. Yəni yemək 100% heyvanlar həmişə tox olur. Bugünkü gün bizim sırk ayıq sırdı. Bizim komandamız, çox güclü komandamız var bu günləri. İstəyir marketinqdən tutmuş rejissoruna kimi hamısı o addelları bu dağa saat kimi işləyir. Son 6-7 ayda 400.000, 500.000 izləyicinin çırka baxması bu böyük nəticədir. Bu 2 sezondadır, bu 2 il yarımdır biz fəaliyyət göstədirik. 2 il yarımda bəli, beləncinə rəqəmlər, insanlar, bizim tamaşaçımız dəyişilib. Çünki bu günləri bizim bilet satışımız şəffafdır, bu günləri iTicket. Bu günləri lüboy bir insan açıb qadjetdən baxa bilər ki, mənə lazımdır ayın 15-nə bilet. Lazımdır kimisə getmək, harasa nə bilim ağız açmaq, ya necə. İndi bir peşəkar kimi, sizcə heyvanlar bu təbiət üçün darıxırlar? Bu sual həmişə maraqlandırıb. Yəni, təsəvvür edin ki, meşədə azad olan bir heyvan, amma hal-hazırda baxırsan ki, dörd divarın içindədir. Və yaxud məsələn belə bir hətta mətnində oxumuşdum ki, onlar ümumiyyətlə meşəni görməyiblər və meşənin nə olduğunu bilmirlər. Mən hazırlaşırdım ona sual verim sizə. Deməli, çirkdə işləyən heyvanlar bu onlar, da ənənədir. Yəni onların da bəli, bu da davam eləyir. Bəli. Hə, başa düşdüm. Onlar çirkdən anadan olublar. Necə ki mən özüm. Mən anadan olandan hələ bir ki birinci addımlarımdan. Çünki bizim ailəmiz var axı, bizdə əmimgil idi, atam idi, yəni bütün bu da indiyin özünəkən əmmi oğlanları, əmim hamısı. Bu ənənə davam eləyir. Əlbəttə dinastiya işləyir. Dinastiya işləyir, çalışır bu dağı. Həmin o çırqın orada bizdə dresirovçuklar, meymunlarla, dəvələrlə. Yəni onun üçün mən onu içərdən bilirəm ki, heyvanları xətirinə deysən, sənin işin alınmayacaq. Heyvan, adı heyvanda, hamısını bilirlər. Kimlə necə rəftar eləmək, onu da bilirlər. Hətta bəlkə demək olar ki, bizdən daha yaxşı bilirlər. 100%. Bu, belə bizim işimizin nazi bir tərəfidir işimizin. Heyvanlar bizim üçün ən vacibdirlər. Qapqara deyəndə ağlınıza ilk nə gəlir? Qapqara, səmimiyyət. Məli gəlir, səmimiyyət. Qapqara, səmimiyyət. Maraqlı. Nə arzu edə bilərəm sizə sonda? Məşəd babanın bir qəzəli var. Hərdən elə insanlara rəst gəldim, ilahi, baxma üzünə, ged otur heyvanlar içində. İnşallah Allah sizə daha çox yaxşı insanlarla görüş qismət eləsin. Amma siz də heyvanları unutmayın. O bizim borcumuzdur. Çox sağ olun. O bizim borcumuzdur. Siz də sağ olun. Nə yaxşı ki, sizi tanıdım. Çox sağ olun. Allah razı olsun. Sağ olun.